Salam əzuşaqlar. Bugünkü mövzumuz Heydər Babaya Salam. Demək, mətn oxuyuruq. Məhəmməd Hüseyn Şəhriyər. Yəni məşhur Azərbaycan şairi Məhəmməd Hüseyn Şəhriyərin məşhur Heydər Babaya Salam poemasından bir hissə sizə təqdim olunub. Uşaqlar, mətnə keçməmişdən öncə, yenə əsərə keçməmişdən öncə Heydər Baba sözünün mənasını açıqlayım. Heydər Baba Cənub Azərbaycanda Təbriz yaxınlığında e, dağ adıdır və dağ yüksəklik, ucalıq rəmzidir və şair də dağa, ucalıq rəmzinə müraciətlə bu əsəri yazmışdır. Demək uşaqlar, Mətn oxuduqdan sonra kənar hissədə mətnlə bağlı suallar sizə təqdim olunub. Həmin suallardan bir neçəsini cavablandıracağam. Demək, 1 nömrəli tapşırığa baxırıq. Çoban qaytar quzunu sözləri hansı mahnandandır? Təbii ki, bu Sarıgəlin mahnısından dır. Necə ki mənfur düşmənlərimiz Sarıgəlin mahnısını özlərinə götürmək, yəni öz adlarına çıxmaq istəyirlər, amma onların bu əsası cəhdləri təbii ki, elə əsassız da olaraq qaldı. Və 2 nömrəli tapşırığa baxırıq. Tünd rənglə verilmiş sözlərin mənasını izah edin. Uşaqlar fikir verlik tünd rənglə verilən sözlərimizə. Heydər baba dağın daşın sərası, kəkli oxur dalısında, fərəsi. Quzuların ağı, bozu, qərəsi, bir gedəy idim dağ dərələr uzunu, oxuya idim çoban qaytar quzunu. Demək burada sər, fərə Bir də qəra sözlərdir ki, tün təriflə verilmişdir. Uşaqlar sər, baş deməkdir. Sərə toyuqdur, yəni dişi kəhrlikdir. Qərə isə qafiyə uyğun olaraq, əslində bu qara rəngdir. Qafiyə uyğun olaraq qərə şəklində yazılmışdır. Və sonra keçirəm 3 nömrəli tapşırığa. Bixuşlanıb sözünü kök və şəkilçilərə ayırın. Uşaqlar, siz əvvəlki dərslərinizdə təbii ki, sözün tərkibini keçmişik, keçmisiniz. Kök və şəkilçilərdən ibarətdir. Sözün kökü və şəkilçiləri ayırarkən bilməliyik ki, şəkilçi sözün adətən sonuna artırılır, amma bəzən alınma sözlərdə istisna olaraq sözün əvvəlinə artırıla bilər. Burada da özəksin tapmışdır bu sözdə. Bixuşlanıb sözündə sözün kökü huşdur, bi orada ön şəkilçidir, lan leksik şəkilçidir, ı isə qrammatik şəkilçidir və bit sözündən yaranmış Eyni köklü sözləri müəyyən edin. Uşaqlar yeni köklü sözlər düzəltmə sözlər hesab olunur. Eyni bir kökdən yaranmalılar və kökləri onların homonim ola bilməz. Və bununla bağlı misranı oxuyuram. Biçin üstü sünbül biçən oraqlar, elə bil ki zülfü darar daraqlar. Şikärçilər bildirtcini soraqlar. Biçinçilər ayranların içəllər bi huşlanıb sondan duru biçəllər. Demək uşaqlar, burada fikir veririk biçin sözünə. Biçin, biçən, biçinçi və bir də biçərlər. Bunlarda biçdən biçin, biçindən biçinçi yeni sözlər yaranıb və hər iki söz leksik şəkilçili sözdür və kökləri də biç felidir. Biçən sözündə isə ən qrammatikdir. Yəni heç bir dəyişiklik yaramayıb, yeni bir sözəmələg gəlməyib. Biçərlər sözündə də ər qrammatikdir. Ona görə biz biçən və biçərləri eyni köklü götürə bilmirik. Demək burada doğru cavabımız biçsin və biçinçilər sözləridir. Demək, 5 nömrəli tapşırıq izahı müxtənin köməyi ilə qıssə sözünün mənasını izah edin. Uşaqlar, qıssəni kitabımızın arxasında lüğətdən tapıb rahat şəkildə həll edə bilərsiniz. 6 nömrəli tapşırıq. Çoxluca sözündəki ca hissəci sözün mənasına necə təsir edir? Uşaqlar, biz sifətin dərəcəsini keçmişik və orada ca şəkilçisi var. Amma bilirsiniz ki, dərəcə yalnız sifətə məxsusdur. Amma çoxlu isə saydır və sayın dərəcəsi olmaz. Çoxlucu isə sadəcə burada çoxlunu daha da çoxluca, yəni güvvətləndirici təsir bağışlayıb sadəcə. Və sonra keçirik 7 nömrəli tapşırığımıza. Şeirin bu bəndində hansı nağıldan danışılır? Qarı nənə gecə nağıl deyəndə, külək qalxıb qap bacanı döyəndə, qurt keçinin şəngülüsünü yeyəndə mən qayıdıb bir də uşaq ol idi. Bir gül açıp Ondan sonra solaydım. Deməli uşaqlar, burada fikir veririk. E, təbii ki, bunu hamınız bilirsiniz ki, məşhur bir nağıldır bu. Şəngülüm, şüngülüm. Mən gülüm nağılı. Bəndin 8 nömrəli tapşırığa fikir verək. Bəndin sonuncu misrasını izah edin. Uşaqlar sonuncu misra: Bir gül açıb, ondan sonra sol oldum. Demək ki, bunun əvvəlkinə, sonuncu misranı açmaq üçün əvvələ fikir veririk. Mən qaydıq bir də uşaq olaydım. Bir gül açıb, ondan sonra sol oldum. Sol oldum, yəni. Və burada uşaqlar fikir veririk nəyə? Burada şair uşaqlıq xatirələrini, həmçinin ya da salır və həmçinin uşaqlar uşaqlıq xatirələrini yada salır və o günləri istəyir. Həmin o doğma yerlərə qayıtmaq arzusu güclüdür onda və o istir ki, doğma yerlərə qayıdandan sonra hətta həyatdan köçməyə belə razı olar və keçirəm. 9 nömrəli tapşırıq. Bu bənddə hansı bayram adətindən söz açılır? Və uşaqlar fikir verək. Bayram idi, gecə quşu oxurdu, adaqlı qız bəcorabın toxurdu. Hər kəs şalın bir bacadan soxurdu. Ay nə gözəl, qaydadır şal sallamaq beş şalına bayramlığını bağlamaq. Uşaqlar burada şal sallamaq, hazırda bilərsiniz ki, papağatdı ilə əvəz olunub. Və digər suallar üzərində də işləyirsiniz zehniylə və sizcə şeirdə hansı fəsildən söhbət gedir? Bunu rahat şəkildə gül çiçəy olan bir dövrü, fəsli rahat şəkildə tapa bilərsiniz və burada uşaqlar 15 nömrəli tapşırıq şair nələrdən güləy gözər edir? Və şair buradan nələrdən güləy gözər edir? Təbii ki, təliindən, ayrılıqdan, xə ədalətsizlikdən, qocalıqdan və s.dən irəli gələnir. Və 16 17 nömrəli tapşırıqlara fikir veririk, uşaqlar. 16 nömrəli tapşırıqda altından xətt çəkilmiş misraları izah edin. Bu ifadələri hansı xüsusiyyət birləşdirir? Uşaqlar, altından xətt çəkilən ifadələr: "Ağ buludlar köynəklərini sıxanda" bir də "Ay buluddan çıxıb qaş göz atanda". Demək, ağ buludlar köynəklərini sıxanda, yəni yağışın yağmağı, ay buluddan çıxıb qaş göz atanda isə artıq axşamın gecənin olmağı göstərilib və bunların hər ikisini birləşdirən xüsusiyyət onların məcazi mənada olmaqıdır, işlənməyidir. Və ə, araşdırma 17 nömrəli tapşırıqda internetdən rahat şəkildə Heydər ba Heydər Baba dağı haqqında məlumat topla bilərsiniz və 18 və 19 nömrəli tapşırıqları isə ev tapşırığı olaraq götürə bilərsiniz. Günlük bu qədər. Sağ olun uşaqlar.